Gələnin Tofiq Bəhrəmovun xatirəsinə həsr olunmuş mini futbol turniri MDB səviyyəsində keçiriləcək. Bu sözləri Azərbaycanın Rusiyadakı səfiri Polad Bülbüloğlu dekabrın 14-də Moskvanın Dinamo İdman Sarayında keçirilmiş yarışların qaliblərinin mükafatlandırılması mərasimində deyib. Turnir Moskva hökuməti regionlararası əməkdaşlıq, milli siyasət və dini təşkilatlarla əlaqələr departamenti, Azərbaycanın Rusiyadakı səfirliyi, Ümumrusiya Azərbaycan Konqresi tərəfindən Azərbaycan Dövlət Neft Şirkəti və Azərbaycan Dövlət Diasporlarla İş Komitəsinin dəstəyi ilə təşkil olunub. Dairəvi sistem üzrə keçirilən turnirdə 8 komanda 2 qrupa bölünüb. Final görüşündə qələbə uğrunda Azərbaycan səfirliyi və Qarabağ komandaları mübarizə aparıblar. Gərgin mübarizə şəraitində keçən görüşdə Qarabağ komandası qalib gəlib. Beləliklə, birinci yeri Qarabağ, ikinci yeri Azərbaycan səfirliyi, üçüncü yeri MDBMI komandaları tutublar. Azərbaycanın Rusiyadakı səfiri Polad Bülbüloğlu mükafatlandırma mərasimində çıxış edərək bildirib ki, əfsanəvi Azərbaycan futbolçusu və hakimi Tofiq Bəhramovun xatirəsinə həsr olmuş mini futbol turniri gələn ildən MDB ölkələr səviyyəsində keçiriləcək. Moskva hökuməti regionlararası əməkdaşlıq, milli siyasət və dini təşkilatlarla əlaqələr departamentinin rəhbəri Yuri Artyukhun bugünkü turnirin xalqlar arasında dostluq münasibətlərinin, nəsillər arasında varislik ənənələrinin və deməli Rusiya ilə Azərbaycanın birliyinin sübutu olduğunu deyib.